Salam, hər vaxtınız xeyir. Gözəl Hüseyin TV izləyiciləri. Mən Maksudu Mahmudov necə söz vermişdimsə, hər həftə mütəmadi olaraq qısa faktlarla, sübutlarla, dəlillərlə qısa metrajlı videolar çəkib qoyacağam ki, qoy bizim xalqımız görsün ki, bugünkü gün diktator hakimiyyətinin, diktator dövlət qulluqçuları necə bizim Azərbaycan xalqına zülüm verirlər. Hə İlham Əliyev, deyirdin ki, siqnal verin mənə. Mən bir daha deyirəm, mən sizə hər dəfə mənim videolarımı izləsəz, nəinki siqnal? Bu özbəy düt-düdüdü zurnası olur. Mən ondan çatdırıram ki, bax gör nələrdir. Mən bu günləri sizə elə bir şey göstərəcəm ki, və çox istəyərdim, yaşı 18-dən az olan uşaqlar baxmasınlar. Bax İlham Əliyev, nəinki sənin səhiyyəndə, təhsilində, mədəniyyətində, hər bir Azərbaycanın dövlət qulluğu idarələrində Azərbaycan vətəndaşlarına qarşı olan terrorizm, mən deyirdim terrorizm, heç bir Koreya dövlətlərində olmayan terrorizm sizin qoyduğunuz məmurların, onların vasitəsində bizim zavallı xalqın üstündə yoxlamalar edirlər, ispitaniyalar, yəni yoxlamalar edirlər. Şıxıyev Zeynalabdin səhvləmirəmsə Müzəffəroğlu. Zeynalabdin də Müzəffəroğlu. Olur olar atasının adını düz deməyim. Sumqayıt vətəndaşı. 2020-ci il 7 iyun sərt karantin rejimi. Ağrı tutur. Mədəsindən çox güclü ağrı tutur, zəng eləyir Sumqayıt təcili yardımına. Buna aparırlar Sumqayıt, həmin o, hamı bilir Sumqayıtda yaşayanlar təcili yardım, deyir travmatolog gelir ora. Həkim Quliyev Bəhram, sən İpokrata yox, Petux, bax sənə belə deyirəm, sən İpokrata and içməmsən. Sən atonun cibinə and içmisən. Sən öz şalvarında əynindəki şalvar yox ha. Yufqadır bəlkə də. O yufqanın ciblərinə and içmisən ki, rüşvət olsun. Quliyev Bəhram. Cəmaat gəlir, Zeynalabdin ağır vəziyyətdə gəlir ora. Deyirsən, yox, olmaz, ancaq koronavirusdan bağlı gəlməlidir. Bəlkə biri infarkt vurub, bəlkə biri ölür, gəlir bu koronavirusa düşsün. 1 saat 25 dəqiqə Nasilkada koridorda qalır. Ağrıdan partlayır mədəsi. Mən faktlarla, mən şəkillərlə videolarını göstərəcəm. Axırda bir sənə bombizatsan, yən gəlsin. Deməli, yəli adamlara Azərbaycan Səhiyyə Nazirliyində o vaxt Oqtay Şirəliyev, qızını erməniyə verən Oqraş naziri elə olanın həkimləri Quliyev Bəhram kimi olarlar. Deyir adamın gəlsində, mən nidör, heç niləmirəm. Batısı xatirə. Həmin Zeynalabdinin batısı xatirə. Deyir, nə olar doktor, qoyma qardaşım ölsün, kömək elə gidəm. Deyir, ələ yox, gəlin, xəstəvizi aparım. Həmin günü küçəyə çıxmaq olmur. Hamı bilir ki, 7 gün 2020-ci ildə sərt karantin rejimi idi. Təzdən skoru tapıb, həmin Zeynalabdini gətirirlər evlərinə. Bu adam ağrıdan ölür də, nə ağrı kəsici iğnələr, heç bir dava dərma bu bədbəxt olur, bədbəxtə olunmur. Yenə skoruya zəng olur, bir gün sonradan aparırlar. Skorup olmuş da Samir adlı biri zəng eləyir və tez qaldırırlar bunu cərrahiyyə. Heydarov Elxan. Ay əzləyəcəm, mən səni şeyləri göstərəcəm ki, tüklərimiz biz-biz olacaq. Nujeli Sumqayıt səhiyyəsi, səhiyyədə oturan orada baş həkimlər, yəni belə oğraşsınız. Yəni sizlər ay gözləri ilə görən şərəfsizlər, beqeyrətlər, binamuslar. Sonra bilər ki, Qabri Məmmədov söhür. Sizin arvatlarınız trast olmalıdır. Həmin Quliyev Bəhramlar, həmin Samirlər, həmin Heydarov Elxanlar. Əməliyyat edirlər.
Mən bir şəkli göstərəcəm. Bu, həmin vətəndaşın əməliyyatdə, pasteldə yatması. Bəli, bir təhər əməliyyat edirlər və deyirlər ki, bacısına 1000 manat tap götür. Sən demə, həmin Quliyev Bəhram qəbul etməyən vaxtı bunun kütarısı yaz var, mədəsində yaz olur. Bir gün aparır ki, eləmirəm də, pul yoxdur, əməliyyat eləmirəm. Evinə gələndən sonra həmin bu xəstə mədəsi partlayır. 24 saatdan sonra aparanda Samir qəbul edir, görür, qalaxmadır. Halbuki bunun həkiminin poxudur, iş yoldaşının zibilidir. Tezbəzər Heydarov Elxanı çağırıb əməliyyat edirlər. Bu, görünməyən bir Azərbaycan tarixindədir ki, 3 gündən sonra pul verilmir deyə onu qovurlar. Bu da onun evindəki qarın ağzında şlankı, oksigeni, əməliyyatı. Ay oğraşlar, ay beqeyrətlər, ay Sumqayıtın səhiyyəsi, ay bugünkü gün səhiyyə naziri, baxın diqqətlə. 3 gündən sonra bu halda adamı nə var nə var, bacısı pul verməyib deyə evinə göndərərlər. Ay sizin qeyrətinizə tüpürün. Siz hansı, buyurun. Mən oraya bax, qarnında 42 dənə tikiş hər tərəfində. Siz bunu necə buraxa bilirsiniz evə? Bunu necə buraxdınız da? Cavab verin. Bu harada görüküb? 3 gün. Yaz və hamı bilir ki, çox qanaxmayla peritonit eləyir. Çox ağır əməliyyatdır. 20 günə hiç sağalmırsan. Sizlər neyinirsiniz? Ay obraşlar. Bu əməliyyatdan sonra palatada düz 3-cü gün ölüm ayağında atırlar bunu evə ki, bizliyi də öldürür. Fiso, pul vermədin, get bax. Həm İlham Əliyev, ortaya sual çıxır. Sənin oğraş təyin elədiyin köhnə, sənin öz qohumun, Mehriban Əliyevanın qohumu, Oqtay Şirəliyev elə belə başını tumarladın, belə yola saldı. Niyə? Birdən deyərsən ki, bu şəkillərdir, maksud bunu hardan taxıb, hardan tapıb, həmin Zeynalabdinin sənə olan müraciətini indi qoyacam mən. Sumqayıt şəhərində doğulmuşam, burada böyümüşəm, burada yaşayıram daim olaraq və 7 iyun 2020-ci ildə mənə qarşı terror olunub. Yəni ki, terror aktı olubsuz əsr mənasında mənə qarşı və mən sizin çox xahiş edirəm, mənə kömək edeyim, mənə məsələm araşdırılsın, cinayət işi açılsın, bu terror edən insanlar öz yarasını alsınlar və mənə kömək olunsun əsaslı, mən heç nə istəyirəm bu dünyada, heç nə istəyirəm, yəni bu insanların cəzasını almağını istəyirəm. Başqa mənə heç nə lazım deyil. Çünki bu terror haqqı deyil. Bugün mənə ilə gələ sonra bir başqasına, cəbə o birisinə, 10-cusuna, 20-cusuna, 100-cüsünə və bu işləri belə qoymaq olmaz. Bu düzgün deyil. Mən sizdən çox xahişləyirəm. Çünki terrorçular biləndən sonra ki, mən bana məhkəməyə vermişəm. Bir daha bana mənə məhkəməyə verirlər gedib biləndən sonra. Bir gün nə gələcək ki, özlərin qanunsuz, özlərin öz başlanlığının cəzasızlığının heç yeri bu yola əl atıblar. 7 iyun 2021-ci ildə Sumqayıt şəhərin məhkəməsində Azər İsmailovə yönəl məhkəməm olmalı. Məsələn, çox xərcə mənə kömək edin. Terrorçular öz cəzasını alsınlar. Bunlar terrorçularla başqa adı yox. Hə, İlham Əliyev. Mən demişim, baxın, mən hər dəfə faktla, dəlillə, sübutla danışmağa xoşlayıram. Siz də demişsiniz ki, mənə siqnal verin. Bu siqnal da öyle. Bu Sumqayıt Səhiyyə Nazirliyində olan birinci özbaşınalıq deyil. Bu sizə özbəy düt-düdüdü, özbəy zurnasıdır. Çatdırıram ki, tədbir gör də. Üzümü tuturam Sumqayıt Məhkəməsi. Həmin bu Zeynalabdin deyir, ayın 7-ci iyun. Həmin bu Quliyev Bəhram, Samir və Heydarov Elxan. 3 həkim, hansı ki bunlar təcili yardımda işləyən həkimlər. Bunların pul rüşvət xorluq, pul verilməyib deyə onun ucbatından Zeynalabdinin mədəsi partlayıb və ağır peritonit qanaxma ilə məcbur olurlar. Həmin günü Quliyev Bəhrama ilk öncə skoru bunu gətirəndə 7-ci iyun əməliyyat olunsaydı, bəlkə də bu indi düşüb küçələrə pensiya üçün deməzlər daha dağıldı da iş çalatım. Hər yanımı dağıtlar, mənə pensiya verin. Görün, Quliyev Bəhram kimi oğraşlar gözü ilə görən şərəfsizlərin ucubatından bugünkü gün nə qədər Sumqayıtda kasıb təbəqə, nə qədər Sumqayıtda fəhlə təbəqəsi, nə qədər Sumqayıtda imkansızlar
pulları yoxdur deyə əməliyyat olmurlar, evə qayıdıb dünyalarını dəyişirlər. Fakt İlham Əliyev. Bu da fakt. Səs yazısı, görüntüləri. Mən bir daha deyirəm, buradan ayın 7-si həmin Şıxıyev Zeynalabdinin məhkəməsidir. Hakim Alzər İsmayılov. Mən sizi tanımıram, haqqınızda bir şey bilmirəm. Amma aç Alzər, hakim, sudya, aç qulaqları və eşit. Quliyev, Bəhram, Samir, Heydarov, Elxan kimi həkimlər səhiyyə sistemində işləməməlidir. Qanun çərçivəsində haqq ədalət nəyə tərəfdirsə, orada qərar verməlisən. Əks halda, hamımız bir daha göstərirəm. Yəqin ki, bu boyda əməliyyatı üçüncü gün görünməyən şeydir ki, baxın, evdə divanda, ağızda, aparat qarnında bunu heç kim buraxmır. Bu açıq əməliyyatla bunu bu boyda qarında tikişlərin sayına bax. Bunu nə ağılla evə buraxırlar üçüncü gün, hə? Bir daha, üçüncü kərəm, Sumqayıtın hakimi. Zeyğəm yoxdur ki orada, bir zeyğəmimiz var idi. Yeraz 70 ildə orada oturmuşdur. O yoxdur ki, ondan icazə alasan Azər İsmayılov. Xahiş edirəm sizdən, dönə-dönə. Haqq ədalət nədirsə, ona da düzgünlüyü aid edib qərar verməlidir. Bir daha deyirəm, gözü ilə görən Quliyev Bəhram, Samirin familiyasını bilmirlər və əməliyyat edən Heydarov Elxan. Oğraş, Heydarov Elxan. Ay, arvadı Trasta, köhnə Latinski koridorda, Sumqayıt yolunda böyülən oğraş. Min ma vermirlər deyə bunu sən o deyil əməliyyat edibsən, davaya çıx bayrı, atırsan bayrı. Ay, bir deyirə, sən qardaşı, atovu, arvadvı elə ağır vəziyyətdə üçüncü gün əməliyyatdan pul verilməyir. Quliyev Elxan, Heydarov Elxan çölə atardı. Ay, o uğraşlar. Harınlamısınız da. Əgər sizin respublikanın başında belə rüşvətxor, əgər sizin icra başçısı o zakirdir, nədir o, sizin prokuror buna qiymət vermirsə, onun haqqında elə bir məndə məlumat yoxdur. Yəqin ki, onun da bura kim yox, bura kim poxları var. Sizin əməllərə qiymət verilmirsə, sizi kimi uğraşlar bugünkü gün oturub orada pul makinası insanlara baxırsınız, pul qırırsınız, dövlətdən maaş alırsınız, da göt verənlər. Niyə bu kasıbın, bu fəhlənin, bu pulsuzun bir diş ağrıyanda pulsuz çəkmirsiniz. Sizi hamısını bunu eləyən o uğraş Oktay Şirəliyev idi. O arvadı qızı erməniyə verən Oktay Şirəliyev idi. Bax, indi əsrlərə söhüş yerinə düşür. Mən əminəm ki, mənim bu çıxışım səs salacaq. Bu bir günlük çıxış deyil. Bu çıxış Hüseyin TV-də 5-ci gün canlıda mən həmin oğlanı da dəvət edəcəm. Bir sözlə, əzləzlər. Nə qədər ki sizlərin problemləri olur, bizləri ağız açın, biz işıqlandıracaq, qoxmayın. Azərbaycanın ağatda oğlanın. Demirdi ki, mənə xəbər eləyin. Xəbər eləyirik də. Tədbir görmürsə, elə alçağın böyüyü deməli onun özüdür. Mənim sözüm bu. Gecəyiz xeyrə qalsın, əzləzlər. 2-3 saatdan sonra süb namazıdır. Allah Taala cəm namaz qılanların da, qırmayanların da dualarını qəbul etsin. Allah Taala xətadan, bəladan, şərdən, böhtandan, azardan, bezardan mənim Azərbaycan xalqımı uzaq eləsin. Sağ olsun. Bir daha sabahınız xeyir olsun.